Orta məktəbdə təhsil alan hər bir şagirdin gələcəkdəki arzusu universitetə daxil olmaqdır. Bəzən bu arzu uğruna bir çox şagirdlər əlavə müəllim yanına hazırlığa gedirlər. Bəs buna səbəb nədir? Valideyn diqqətsizliyi, uşağın yaxşı oxumaması, yoxsa müəllim etinasızlığı? Bu haqda gəlin şəhər sakinlərinin fikirlərini öyrənək. Müəllimlər kifayət qədər dərs keçmirlər dərsdə. Elə eləyirlər ki, onların yanına gəlsinlər, onların. Çünki hətta kənardan belə eşitdiyimə görə repetitor tutanda müəllimlərin acığı gəlir ki, ümumiyyətlə bizi tutun, yəqin. Bax, buna görə mən belə düşünürəm. İndiki zaman uşaqları çox laqeydlər. Laqeydlər. Oxumağa, hər şey. Əllərində WhatsApp, Wi-Fi-dan çıxartmaq mümkün olmur uşaqları. Bizim zamanımızdə biz müəllim görəndə qaçırdıq, gizləndik. Onun yanında biz çörək yemirdik. Amma indi uşaqlar müəllimlə çiçikləşirlər. Dərs yaxşı keçirilmir, yaxşı olmur, uşaq qavramır. Ağrı belə bir hadisələrin qarşısında ona görə olur ki, o göndərir ki, yəni onlar yaxşı təkmilləşdirlər. Müəllim əgər yaxşı tələbkar olsa, uşaq yaxşı oxuyar. Uşaq da yaxşı, məsələn, necə deyərlər, qavrasa, yaxşı olar. Valideyn də tələbi daha artıq olmalıdır. Çünki məktəblərdə artıq əvvəlki qaydada təhsil yoxdur da. Yəni ki, üzdən dərs keçirlər, arxayındırlar ki, uşaqlar repetitor yanına gedəcək, hansı səmtə istəsələr yönələcəklər. O baxımdan da müəllimlər ciddiyə almır dərsləri və uşaqlara da ciddi dərs keçməyi, yəni heç bir dərsi ciddi yanaşıb keçmirlər də. Bu baxımdan da onlar... Uşaqlar da məcbur qalıb repetitor yanına gedirlər. İndi uşaqdan da asılıdır da, ay bala. Uşaq yəni qavramırsa, lap onu hazırlığa da qoysan, hara qoysan elə eynidir. Amma düzdür, hazırlıq da lazımdır indiki zamanda. Çünki təhsildə hər şey çətinləşib. Yəni elə olaraq ki, məktəbdə lazımı qədər dərslər keçirmir uşaqlara görə. Ona görə məcbur olurlar ki, əlavə müəllim yanına geçsin uşaqlar. Ümumiyyətlə hesab eləyirəm ki, bizim millət çox vaxtı pulu tökür ki, övladı oxumasın. Oxumasın? Bəli. Səbəb nədir, necə maraq oldu? Yəni, belə deyə də, müəllimə bir şirinlik və yaxud hörmət elə ki, qiymət yazsın, amma oxumasın da övlad bir savad olsun.